Salam əziz dinləyicilər, bu günləri sizlər üçün tangens 36 dərəcənin qiymətinin təyin olunmasından bağlı araşdırma aparacaq. Görək tangens 36 dərəcə nə tər almaq olar. Əvvəlcə x bərabərdir 36 dərəcə qəbul edir isə və bunun hər tərəfini 5-ə vursaq, 5x bərabərdir 180 dərəcə və bu 5x-i də göstərsək ki, 2x üstəgələ 3x bərabərdir 180 dərəcə və buradan, indi buradan nə alaq? 3x-i buradan təyin etsək, 3x bərabərdir 180 dərəcə çıxar 2x. İndi buradan da hər tərəfini tangens ifadəsindən əvəz etsək, yəni tangens 3x bərabərdir tangens 180 dərəcə çıxar 2x və nəzərə alsaq ki, x-imiz 36 dərəcədirsə, 2x-imiz də 72 dərəcə gedəcək və iki bucaqda, yəni birinci rübə düşür bu bucaq. Birinci rübə düşəndə artıq olacaq, deməli, tangens 3x bərabərdir mənfi tangens 2x. Buradan da biz qiymətləri büsbürlər yerinə yazsaq, yəni 3 tangens x çıxar tangens kubu x bölək 1 çıxar 3 tangens kvadratı x. O da bərabərdir. Tangens 2x-in də qiymətinin yerini yazsaq, mənfi 2 tangens x bölək 1 çıxar tangens kvadratı x. Və burada belə bir əvəzləmə aparaq. U bərabərdir tangens x əvəzləməsi aparaq. Bu əvəzləməni aparaq. Onda burada nə alırıq? Təbii ki, burada tangens x-i çıxarda bilərəm ortaq olaraq kimi mötərizə xaricinə. İçəridə qalacaq 3 çıxar tangens kvadratı x bölək 1 çıxar 3 tangens kvadratı x. O da bərabərdir mənfi 2 tangens x bölək 1 çıxar tangens kvadratı x. Və buradan hər tərəfini tangens x-ə bölərik, çünki tangens x-də və sıfırın mənası olmaz bizim ifadə üçün, çünki 36 dərəcə sıfır qiymətinə bərabər olmaz. Ona görə də və burada da u əvəzləməsini nəzərə alsaq, 3 çıxar u kvadratı bölək 1 çıxar 3 u kvadratı bərabərdir mənfi 2 bölək 1 çıxar u kvadratı. Və hətta burada u kvadratı bərabərdir bir t əvəzləməsi də apara bilərik. İkinci bir əvəzləmə. Onda buradakı ifadə nə cür qiymət alar? 3 çıxar t bölək 1 çıxar 3t bərabərdir mənfi 2 bölək 1 çıxar t. Və buradan da çarpaz vursaq, 3 çıxar t vuraq 1 çıxar t bərabərdir mənfi 2 vuraq 1 çıxar 3t. Və buradan da mənfi 2 üstəgələ 6t bərabərdir 3 çıxar 3t çıxar t üstəgələk t kvadratı. Və buradan da t kvadratı deməli çıxar 10t 10t üstəgələk 5 bərabərdir 0. İkinci absolut olduğuna görə d1 ilə geçsək diskriminantının tapılmasını yarısının kvadratı yəni 25 minus hasili yəni A'sı A'mız 1, S'miz 5. O da bərabərdir 20. Və buradan da T 1, 2 bərabərdir. Üstümüz mənfi B, mənfi üzvüm K, plus-minus kök D 1 bölək A olacaq. Yəni, köklərin tapılması iki dəfə asanlaşacaq. A'mız 1 olduğuna görə də A'nı məxrəci yazmaq gözü yoxdur. Mənfi olduğuna görə də K'mız da B bərabər 2 K'nın ölçüldüyünə görə K'mız olacaq 5, mənfi 5. Mənfi də mənfi müsbət edici olacaq 5. Minus kök altında 20. İcazənizlə burada üstünlüğü yazın.
deməli x kvadratı çıxaq üstə gərək ax kvadratı üstə gərək bx üstə gərək s bərabər 0 olan şəkildə kvadrat təlimində b bərabər 2k-nın, yəni ki, ən azı bir təmsalını ötürürsün, onda d1 bərabərdir. K kvadratı çıxaq AC düsturundan tapılır D1'imiz. Və burada da köklər x1, x2 düsturu isə bərabərdir mənfi K bilis minus kök altında D1 bölək A. İndi bu da olsun belə. İndi burada qiymətləndirək görə plusunu götürəcəyin yoxsa minusunu. Məsələn, tangens 0 dərəcədən qiymət verək. 0 alaq. Tangens 30 dərəcədən qiymət verək. 1 bölək kök altı 3 alar. Tangens 36 qalsın aralıqda. Tangens 36 bərabər hər hansı A qiymətini alsın. Tangens 45 dərəcə bərabərdir 1 alar. Tangens 60 dərəcədə bərabərdir kök altı 3 alar. Və getdikcə ədədlər böyüyər. Deməli, A'mız 1'den kiçikdir. Buradan belə bir məna çıxır. Yəni tangens 36 dərəcə kiçikdir nədən? Tangens 45 dərəcədə. Yəni A kiçikdir 1'den. 1'den kiçik olması üçün onu T'ni nə götürməliyəm? 5 çıxaq. 2 kök altında 5. Bu da U kvadratına bərabər idi. Təbii ki, U'nu da nə götürəcəm? Kök altında 5 çıxaq. 2 kök altında 5. Bu da bizim nəyimiz olacaq? Bu da bizim tangens 36 dərəcəmiz olacaq. Yəni tangens 36 dərəcə bərabərdir kök altında 5 çıxaq 2 kök altında 5. Və bu da olacaq belə. Diqqətinizə görə təşəkkür edirəm.